İndi əlacım kəsildi. Mən heç kimə əylən insan deyildim. Bu balalarıma, iki balama görə. Mən ölümdən qorxmuram. Amma iki balamdan ötürü qorxuram ki, körpələrim qalar yetim. Kanalımıza Bərdə rayon sakini Naidə Əşirafova müraciət edərək deyir ki, onun oğlunun ürəyinin əməliyyata ehtiyacı var. Lakin çarəsiz ana deyir ki, bunun üçün onun heç bir maddi vəsaiti yoxdur və övladını müalicə etdirə bilmədiyini deyir. Məsələ ilə bağlı 1-ci vitse-prezident Mehriban Əliyeva və digər aidiyyatı yerlərə məktublar göndərilsə də heç bir nəticəsi olmayıb. Gözyaşlı ana üzünü Azərbaycan xalqına və imkanlı şəxslərə tutaraq, onun oğlunun əməliyyatına köməklik göstərilməsini xahiş edir. Bəli. Bərdə şəhərində Cəlil Məmməd Qövrəzadə küçəsində yaşayıram. Bu mənim gəldim deyə, bu da iki uşaqlarıdır. Bu qəfildən ağrıdı, bir 3 il bundan qabaq. Apardım həkimə yoxlanmağa. Həkim yoxladı, dedi ki, bunun ürəyində nasazlıq var. Ürəyin qalpağı dəyişiləsidir. Özümüz də imkansız adamıq. Özləri də, bax, ata-ana yoxdur bu gəlinimin. Bir dənə ilə göydə Allah, oğlum da fəhlədir. İş olanda işləyir, olmayanda elə belə bekarçılıq. Çox zulümlə dolanan adamlarım. Üçə gedir, bu da hazırlığa gedir bir. Zulümlə dolanan adamlarıq. Amma hələ indiyə kimi heç kəsə əyilməmişik. Amma indi məcbur olmuşam bu uşaqların sayəsində. Get Gəncəyə apardıq, yoxlatdıq, Bakıda yoxlatdıq, dedik də ki, eyni söz olmayacaq. Hamısı dedi ki, ürəyin qalpağı dəyişiləsidir. Gəncədə sual verdik, onda sığorta yox idi. Dedilər ki, sığortada dedim köməkliyi olacaq mı? Dedilər, olacaq, amma qalpağın pulun 1-2800 özümüz. Dedik, nə olar, qoy gözləyək sığortanı. Sığorta indi heç kəs yərdir. Eləmişik, bax, hər yerə məktublar yazmışıq. Məktublardır, da bunlar. Yazmışıq. Bunlar da hamısı məktublardır. Bəli. Elə oradan cavab gəlir, yolluyurlar idariyə, bu gəlinim özü də xadimə işləyir. Birdən həftələrlə yıxılır, qalır burada, Karabatda, gedə də bilmir. Bax, belə qalmışıq biz pis gündə. İndi göydə Allah, yerdə nə bilim, yaxşı insanlar, imkanlı oğullarımıza Allah dəyməsin. Nə bilim, imkanı olan buna elə bir ki, 8000, 9000, uzaq başı 10000 pul lazımdır. Heç bir yerdən də bir Allahdan başqa köməyimiz. Bəzi insanlar var, gedir həcə. Valla həcə gedir. Elə bil həcə gediblər. Həcə gedib o 5-10000 manat xərclədiyini, valla bu xanımın bu 2 dənə evladı var. 2 dənə evladı var. Allaha da xoş gəlir. 9 ildə evləyəm. 2 körpəm var. Problem bu körpəm o anadan olanda çıxdı. Vəziyyətim çox pisləşdi. Axırıncı körpəm olanda. Ondan sonra da elə heç kimə bildirmirdim. Elə hərlənirdim. İşə girdim. Skorla işlədim. Sonra keçirdilər acil şöbəsinə. Get-gedə vəziyyətim gördüm ağırlaşır. Həkimə də getdim. Həkim dedi. Qızım ancaq apresdik. Getdim apresə Gəncəyə yoxlanmağa, o da dedi apresdir. İndi də xahiş edirəm. Prezidentimizdən, Mehriban xanımdan, vəkillərimizdən, nə bilim, böyük adamlarımızdan, hamısından. Dini adamlardan, dini qurumlardan, nə bilim, həcilərdən. Kimin ürəyi yanır mana, mana yamır bu iki körpəmə yansın ürək. Yaxındır, nə bilim. Məni bu bəladan qutarsınlar. Mən də onlara minnətdar duaçı olaram ki, mənim bu iki balamı yetim qoymasınlar. Son vaxtlar görürəm, vəziyyətim çox ağırlaşır. Mən məktubları göndərmişəm, hamısından rədd cavabı gəlib. İndi əlacım kəsildi, mən heç kimə əylən insan deyildim. Bu balalarıma, iki balama görə, mən ölümdən qorxmuram, amma iki balamdan ötürü qorxuram ki, körpələrim qalar yetim.